xoş gəlmisiniz. Onlar 9 nəfər idi və bir-birlərini tanımırdılar. Artıq onlar 4 nəfərdir və bir-birlərini çox gözəl tanıyırlar. Gəlin iştirakçılarımızla tanış olaq. Adım Xırda xanım, 29 yaşım var. Gözəllik salonunda sivarşıq qaynaq çişdirəm. Adım Şir Məmməd Hüseyin, 43 yaşım var. Rayonda sanepidem stansiyada təbii ağacların qübrələnməsi, bir də ziyanverici həşəratların təsirindən qorunması üzrə mütəxəssis işləyirəm. Salam, adım Valqif, 32 yaşım var. Həyətdə işləyirəm. Burada maddi qüvvətlə gəlmişəm. Adım Teymurdur, 26 yaşım var. Meyxanada işləyirəm. Qaydaları bilirsiniz, xatırlatmağa ehtiyac yoxdur. Bu raundda mən sizə 2 dəqiqə vaxt verirəm. Mən sizin adınızı çəkəndə bank deyirsiniz, sualı bilmədikdə isə pas deyirsiniz. Beləliklə oyuna başlayırıq. Vaxt getdi. Xırda xanım. Bank! Amerikanı kim kəşf etmişdir? Xristofor Kolumb yoxsa Amerika Vespucci? Amerika Vespucci? Düzdü Xristofor Kolumb. Şir Məmməd Hüseyin. Bank! Atalar sözünü tamamlayın. İgidodur. Adı qalar. Düz deyir, atdan düşər atlanar. Vaqif. Bank. Bakının dərdi var, Bakı xəstədir. Bu sözlər kimə aiddir? Xəstədir. Ağabey Sultanova. Düz deyir, Səməd Vurbuna. Seymur. Bank. Çayxana sözü neçə hərfdən ibarətdir? Vaxt bitdi, düzgün cavab 7 hərfdən ibarətdir. Siz bu raundda banka cəmi 50 manat pul qoya bildiniz, halbuki bu məbləğ 1000 manat ola bilərdi. İndi isə gəlin görək, bu raundun ən zəif bəndi kimdir? Baxmayaraq ki, Şir Məmməd Hüseyin bu raundda o qədər də zəif bənd deyildir. Amma hamı Şir Məmməd Hüseyinin adını yazır. Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Şir Məmməd Hüseyin. Vaqif. Şir Məmməd Hüseyin. Şir Məmməd Hüseyin. Teymur, nəyə görə Şir Məmməd Hüseyinin adını yazmışsınız? Özünüzü belə ağırlı hesab edirsiniz? Bəy ağırlı Şir Məmməd Hüseyin, böyük dramaturq Səməd Vurğun, Bakının dərdi var, Bakı xəstədir şeirini bilmədi. Mən də şair adım, amma mənə pis təsir edib. Hətta sizə o qədər pis təsir edib ki, siz Səməd Vurğuna dramaturq deyirsiniz. Xatırladım ki, bu sual heç Şir Məmməd Hüseyinə verilməmişdir. Vaqi, siz nəyə görə Şir Məmməd Hüseyinin adını yazmışsınız? Özünüzü belə güclü hesab edirsiniz? Yox, sadəcə Şir Məmməd Hüseyinin adı çox uzundur. Hər dəfə deyəndə vaxt apalı. Məncə o adı qoyanda fikirləşmək lazımdır. Şir Məmməd Hüseyin adı var. Təşəkkür edirəm. Şir Məmməd Hüseyin, bu raundun ən zəif bəndi sizsiz. Xudafiz. Bırıldım mən. Mən əslində zəif bənd döqildim. Prosa o komanda məyə qarşı beyinsafçılıq elədi. Ha bu Teymura bax, ya. Özü çayxananın hərflərini sayan mir, durub məndə səhv tutur. A o Vaqifə bax, ya başın yaylıqlı gediyə bax. Məyə qayıdıb deyir camağın içindəki, mığın adı uzundur, Şir Məmməd Hüseyindir, ona görə mığın çıxardırıq. A qoy, çıxsın mənim oyla söhbətim var, bunların cahillığı bura qədər imişlər, ha. Mən heç orada açıb ağartmadım. O qalsa mən sənədlə aldım Şir Məmməd Hüseyin. Bunu da mən demədim orada mən. Oyunumuz davam edir. Bu raundu ötən raundun ən güclü bəndindən başlayırıq. Xırda xanım, bu sizsiz. Vaxt getdi. Xırda xanım. Bank. Leyli Məcnun əsərində Məcnunun aşıq olduğu qızın adı nə idi? Leyli. Düzdür. Vaqif. Qədim fransız sərkərdəsi Janna d'Arc Paris və Paris ətrafı kəndlərdə sabitliyi bərpa etmək məqsədi ilə sərkərdələrin hər birini şah sarayının önünə çağıraraq qoşun qarşısında onlara bu cür müraciət etmişdir. Fransız torpaqları uğrunda son damla qanıma qədər vuruşacağım. Əgər mən bunu edirəmsə, ey fransız kişiləri, cümləni tamamlayın. Bir də sual təzdən təşkil edə bilərsiniz. Dəyib tutmadı, mən ola halda görürüm. Qədim fransız sərkərdəsi Janna d'Arc Paris və Paris ətrafı kəndlərdə sabitliyi bərpa etmək məqsədi ilə sərkərdələrin hər birini şah sarayının önünə çağıraraq qoşun qarşısında onlara bu cür müraciət etmişdir. Fransız torpaqları uğrunda son damla qanıma qədər vuruşacağım. Əgər mən bunu edirəmsə, ey fransız kişiləri.
Vaxt bitdi. Düzgün cavab isə siz nəyə gözləyirsiniz? Beləliklə siz bu raundda banka cəmərli manat pul qoya bildiniz. Halbuki bu məbləğ 1000 manat ola bilərdi. İndi isə gəlin görək bu raundda kim cibi boş tərk edəcək. Gəlin görək kimin səsi komandanın başına düşür. Bu raundun güclü bəndi Xırda xanım, ən zəif bəndi isə Vaqifdir. Teymur isə bu raundun ən axırıncı bəndidir. Çünki ona hətta növbə çatdı. Görək komanda nə düşünür. Səs vermə bitdi. Zəif bəndi müəyyən etməyin vaxtıdır. Teymur. Teymur. Salmaz. Teymur, siz nəyə görə Solmaz adını yazmışsınız? Məncə sizin komandada Solmaz adında iştirakçı yoxdur. Ya Solmaz xan, bu sınadınızdır. Siz bayaqla dediniz ki, komandada kimin sesi kimin başına düşür. Valla burada da sizdən çox danışan adam yoxdur. Ha, Teymur, ən zəif bənd sizsiz. Xudafiz. Aa, mən sözün düzünü deyəlim. Sözün düzünü dediyim, Solmaz qovdu məvəlli işdən. Özü mən yaxşı bilirəm, bu Xırda xanımla Solmazın arası bağ vələnçinidir. Bütün gün olar bir yerdədir, Xırda xanımı saçını qıxdırır bu Solmaz. İkincisi, mən müvəlli işi təzdən gəlcəm. SMS ilə növ müvəlli iş, təzdən gəlcəm, aparacam müvəlli işi. Mənim yaxşı qaraşlarım var, bomba kimdir mənim qaraşlarım var. İnşallah belədir ki, toy meclislərində, el şənliklərində qulluğundayım qaraş. Başa düşdün atam, qulluğundayım sən. Hamını yola salıb finala iki nəfər qalmışsınız. Siz Xırda xanım və siz Vaqif. Finalda mən sizin hər birinizə 5 sual təqdim edəcəm. Birinci kimdən başlayırıq? Mən başlayıram. Niyə? Bəs cəntləmənlik eləmirsiniz? Eləmirəm. Eləmirəm də. Ki var, bayağıdan mən tutmamışam ki, siz Xırda xanımı yavrunu kəmək edirsiniz. Hə, bilə-bilə birinci sualı asan verirsiniz ki, tapsın. İndi mən başlayıram. Olsun, nə olar ki? Beləliklə başladı. Hadi, Mozambikin paytaxtı hansı şəhərdir? Hə, olmadı da, Solmaz xanım da. Belə eləməyəm. Bax, onu dəqiq bəlkə ikinci sualdır o. Bank. Maputo. Xırda xanım. Can. Azərbaycanın paytaxtı hansı şəhərdir? Bakı. Düzdür. Vaqif. 1986-cı ildə futbol üzrə dünya çempionatı hansı ölkədə keçirildi? Hayda, bildim, mən onu bildim. Şey var, bu ıxsa çıxarıq. Maladona, Argentina. Xeyr, Meksikada. Xırda xanım, futbolda olan ötürmələrə rus dilində nə deyilir? Mən futbolla maraqlanmıram. Düzdür. Vaqi, atalar sözünü tamamlayın. Yalan. Ayaq tutar yerilməz. Düz deyil, sözünüz qızardı. Aydındır, aydındır. Elə atalar sözü var. Xırda xanım, əgər siz bu suala düzgün cavab versəz, bu oyunun qalibi siz olacaqsınız. Beləliklə sual. Atalar sözünü tamamlayın. İşləməyən dəmir. Düzdür. Atar. Pas atar. Beləliklə bugünkü oyunun qalibi Xırda xanımdır. Siz zəif bənd oyuna baxırdınız. Bəli, siz məni qınaya bilərsiniz ki, mən Xırda xanıma kömək edirdim. Düzdür, o mənim rəfiqəmdir. Amma bu sadəcə bir oyun idi. Hələlik. Solmaz, sən düzgün hərəkət eləmədin, nə atam? Mən bu yarışda uduzmamaydım. Nə olar ki, Xırda xanım sənin padvurqandı? O boyda yol gəlmişdi, mənim asqürətlə. Nə olar ki, ona qiymət verəndə? Ay, cəmat, mən burada eşitmədiyim atalar sözlərini eşitdim, bu nə sual vardı? Ey, bir o Solmaz, sən görərsən, hər aşığın öz dövranı var. Mənim də vaxtım gələcək, baxarsan, Solmaz.